Azərbaycanda dəm qazıcanlar almaqda davam edir. Ölümlə nəticələnən daha 2 fakt qeydə alınıb. Belə ki, Bakıda 11 yaşlı qız dəm qazına zəhərlənərək həyatını itirib. Doğru xəbər Azərbaycan Qafqaz İnfo istanədən xəbər verir ki, hadisə Xəzər rayonu Binə qəsəbəsində baş verib. 2013-cü il təvəllüdlü Mədinə Camranqızı İsmayilova ötən gün axşam dəm qazının zəhərlənmə diaqnozu ilə xəstəxanaya çatdırıldı. Lakin həkimlər onun həyatını xilas edə bilməyib. Oxşar hadisə ötən gün səhər 16 dərəcələrində Quba rayonu Xaltan kəndində qeydə alındı. Belə ki, kənd sakini Ramazanova Sədaqət Rəza Məlaqızı yaşarlıq evinin hamam otağında dəm qazından zəhərlənib. O ilə hadisə yerində zəhətini itirib. Baş ermiş hər iki faktla bağlı araşdırma tədbirləri davam etdirilir.